Azerbaycan gənclər sırasında üzdə olanlar idmançılardır. Bunun səbəbi nədir? Başqa sahələrdə uğurlu karyerası olan gənclər yoxmu? Ümumiyyətcə, mən bu fikirlə razılaşmadığımı qeyd edeyim. Mən düşünmürəm ki, üzdə olan və tanınan ancaq idmançılardır. Azərbaycanda müxtəlif sahələrdə özünə məxsus yeri olan istedadlı, bacarıqlı gənclərimiz var. Və yəni, ümumiyyətcə, yəni, deyim ki, bu iki fikirlə razı deyiləm. Amma ümumilikdə idmançıların qələbəsi, onların mükafatlandırılması və s. məsələlər daha qabarıqdır. Bunu etiraf etməliyik və bəzən sosial şəbəkələrdə də görürük, bu biraz bir mənalı qarşılanmır və s. Ancaq mən onu deyə bilərəm ki, idmanda qazanılmış qələbə ölkə adına qazanılmış qələbədir və Azərbaycan da dünyada idman ölkəsi olaraq tanınır. Təbii olaraq da bu proses əlbəttə ki, gənclərin də bu sferada digər sferalara, sahələrə nisbətən daha çox parlamasına səbəb olmuş olur. Yenə də deyirəm, bunu ölkə başçısı dəfələrlə təkrar edib və biz bu proseslərin gedişatında da bunu görürük. Dünyada bizi daha çox idman ölkəsi olaraq tanıyırlar və əlbəttə ki, bu proses də öz axarında bu cür davam etmək məcburiyyətindədir. Azərbaycanda gənclər üçün hansı şərait və imkanlar yaradılır? Azərbaycanda hal-hazırda gənclər sahəsində gənclər üçün kifayət qədər geniş imkanlar var. Misal üçün, mən məktəbi bitirən illərdə imkanlar bu qədər geniş deyildi. Amma bugün kifayət qədər geniş imkanlar var, misal üçün. Bugün kifayət qədər, deməli, biznes qurumlarında, dövlət qurumlarında, müxtəlif sahələrdə gənclərin təcrübə qazanması üçün imkanlar var. Ümumiyyətcə, Azərbaycanda təhsil problemi yoxdur. O mənada ki, hər kəsin müstəqil təhsil almaq hüququ təmin olunur. Kim istəyir Azərbaycanda təhsil alır, kim istəyir buna maddi və elmi gücü çatdığı halda xaricdə təhsil alır. Və gəncin inkişafı üçün infrastruktur və mümbit şərait kifayət qədər genişdir. Təcrübə proqramları var, fikrimi, yəni digər fikrə keçdim. Təcrübə proqramları, müxtəlif deməli, təlim seminarlar var, müxtəlif qurumlar var, birliklər var, projələr var ki, gənclər çox rahatlıqla bunlara qoşula bilərlər və bundan faydalana bilərlər. Bugün Azərbaycan gəncinin üzərinə düşən ən böyük məsuliyyət ondan ibarətdir ki, özü təşəbbüskar olsun, bu çağırışlara, bu layihələrə qoşulmaq istəsin və bu proqramlardan faydalanmış olsun. Yəni, bugün biz də bir gənclər təşkilatıyıq, gənclərlə çalışırıq və biz bunu görürük. Misal üçün, elə gənc var ki, çox həvəskardır, təşəbbüskardır və onun üçün maraqlıdır. Hansısa layihələrə qoşulsun, nələrsə öyrənsin və bunu çox həvəslə, istəklə edir. Ancaq elə gənclər var ki, onları bu prosesi cəlb etmək çox çətindir. Yəni, bu da onu göstərir ki, mümbit şərait var, sadəcə gənc özü seçimini etməlidir. Azərbaycanda Gənclər və İdman Nazirliyi var. Gənclər fondunun yaranmasına nə ehtiyac var idi? Azərbaycanın Gənclər və İdman Nazirliyi gənclər siyasətini həyata keçirdən əsas orqandır və bu belədir, ilk orqandır və bildiyimiz kimi nazirliyin özünə məxsus öhdəlikləri var və sevindirici haldır ki, Azərbaycanda Gənclər və İdman Nazirliyindən əlavə gənclərə xidmət edən Gənclər Fondu var. Bu çox yaxşı bir haldır və düşünürəm ki, bu cənab prezidentin ölkə gənclərinə olan qayğısının daha bir göstəricisi idi ki, Gənclər Fondu təsis olundu və çox nadir nümunədir ki, Gənclər Fondu təkcə hüquqi qurumlarla deyil, yəni gənclər təşkilatları ilə deyil, eyni zamanda fiziki şəxslərlə, fərdi gənclərlə də çalışır. Əlbəttə ki, bu da gənclər üçün yeni imkan, şans deməkdir və Gənclər Nazirliyi də, Gənclər Fondu da hərəsi öz istiqamətində öz fəaliyyətini düşünürəm ki, deməli bəxş uğurlu davam edir. Azərbaycan Gəncliyi Dövlət Proqramının Tədbirlər Planının 4-cü bəndinə əsasən gənclər evi sosial xidmət müəssisələrinin şəbəkəsinin yaradılması nəzərdə tutulub. Gənclər evinin yaradılmasında məqsəd nədir, nəticə nə oldu, hədəflər? Məqsəd nə idi? Təbii ki, bu gənclər siyasətində infrastrukturu yaxşılaşdırmaq idi, gənclərin təlimdir, peşə seçimidir, müxtəlif sahələrdə öyrənmək üçün mümkün şəraitin yaradılması idi və s. məsələlərdə imkanların genişləndirilməsi məqsəd daşıyırdı. Nə xoş haldır ki, hər regionun, hər şəhərin özünün gənclər evi var və gənclər orada toplaşıb müxtəlif ideyalar üzərində işləyə bilərlər, öz asudə vaxtlarını maraqlı təşkil edə bilərlər, hansısa bir tədbirləri, fəaliyyətləri olduğu zaman məkan sıxıntısı yaşamazlar. Bu baxımdan çox uğurlu planlaşdırılmış bir belə deyək də
layihə idi və bilirsiniz, artıq kifayət qədər çox regionumuzda artıq gənclər fəaliyyətə başlayıb. Amma ümumi fəaliyyətin qiymətləndirilməsinə mövqeyin bir mənalı deyil, çünki fəal işləyən gənclər evi də var. Ümumiyyətcə, heç yaxşı işləməyən gənclər evi də var və düşünürəm ki, bunun da obyektiv və subyektiv səbəbləri var. Təbii ki, burada administrativ məsələlər var, maliyyə məsələlər var, idarə etmə məsələləri var və hətta mən çox vaxt bunu bildirmişəm. Bəzi məqamlar, yəni məkanlarda gənclər evlərinin yerləşməsi düşünürəm ki, doğru yerdə deyil. Ya çox şəhər kənarındadır və yaxud şəhərin çox uzaq yerindədir ki, orada nəqliyyat problemi yaşayır gənclər. Bu baxımdan bu səbəblər də mərkəzlərin daha aktiv fəaliyyət göstərməsinə mani ola bilir. Amma ümumilikdə dediyim kimi, çox xoş bir halda ki, gənclər evi var və bu imkan var. Gənc çox rahat, belə deyək də, özünə məxsus onun fəaliyyətini dəstəkləyən bir məkanda, qurumda öz inkişafını irəlilədə bilər. Siz Odlar Yolda Gənclər İstimai Birliyi rəhbərisiniz. Qeydlərin işləməsi üçün ölkəmizdə hansı şərait və imkanlar yaradılıbdır? Bu suala da cavabım bir mənalı olmayacaq. Məsələ burasındadır ki, bilirik, qrantlar var. Gənc İdman Nazirliyi qrant elan edir. Gənclər Fondu ildə ən az 2 dəfə qrant elan edir. Prezident yanında qeyri hökumət təşkilatlarının dövlət dəstəyi şurası var. Bilik fondu var, informasiya, kommunikasiya, texnologiyaları fondu var və s. fondlar var ki, qeyri-hükumət təşkilatlarının bu kimi fondlara, orqanlara müraciət etmək və qrant almaq imkanı var. Amma gənclər təşkilatının da inkişafı bir növ təşkilatın öz təşəbbüsündən irəli gələn bir durumdur. Bugün təəssüf ki, ölkəmizdə çox sayda təşkilat ancaq qrantdan qranta layihə alaraq fəaliyyət qura bilir. Ancaq az sayda təşkilatlar var ki, bunlar yox deyil. Onlar qrantdan kənar da özləri müxtəlif biznes qurumlarla əməkdaşlıq edirlər, müxtəlif xidmət göstərərək müəyyən gəlir əldə edir və öz fəaliyyətini təmin edə bilir və daha səmərəli fəaliyyət göstərə bilirlər. Yəni, imkan var, dediyim kimi, fondlar var, qurumlar var ki, hansı ki, müəyyən dönəmdən vaxt aşırı maliyyə yardımı göstərir, qrant ayırır. Ancaq inkişaf məsələsi yenə də qeydinin öz əzmkarlığına, çalışqanlığına fədakarlığına. Və fədakarlığına baxır. İctimai Birlik, Odlar Yolu Gənclər İctimai Birliyi, Fərdi İnkişaf Akademiyası layihələrini həyata keçirib. Bu layihələrin məqsədi, hədəfi nədir? Fərdi İnkişaf Akademiyası bizim birliyin və bu layihəyə qoşulan gənclərin ən sevimli layihələrindən biridir. İlk dəfə biz bunu 2014-cü ildə deməli, Gənclər və İdman Nazirliyinin maliyyə dəstəyi ilə həyata keçirmişik. Artıq ənənəvi layihəmizə çevrilib. Bu ildə biz yenə də Gənclər və İdman Nazirliyinin dəstəyi ilə bu layihəni həyata keçirdik. Layihənin əsas məqsədi maarifləndirməkdir. Gənclərin inkişafına töhfə verməkdir. Söhbət nədən gedir? Biz Fərdi İnkişaf Akademiyası müddətində adından da göründüyü kimi gənclərin fərdi inkişafına xidmət edən müxtəlif mövzularda təlimlər, layihələr, qrup işləri, komanda oyunları və s. təşkil edirik. Ümumiyyətcə, mən çox vaxt bu fikrimi təkrarlayıram və yenə də bildirmək istəyirəm ki, istənilən problemin həlli maarifləndirmədən keçir. Bugün əgər gənclərin ideoloji düşüncəsində, yəni ideoloji yanaşmasında problem varsa və yaxud inkişaf prosesində nəsə düz deyilsə, nəyisə dəyişmək istəyiriksə, bütün bu proses maariflənmədən keçməlidir. Və bu akademiyada sırf maarifləndirici xarakter daşıyır. Biz orada peşəkar mütəxəssislər cəlb edirik, hər iki layihədə belə olub. Onlar müxtəlif mövzularda gənclərə düzgün istiqamət göstərir, öyrədir, komanda işində onlar bir yerdə çalışırlar və s. Və təbii ki, bu akademiyanın təlim müddətindən əlavə əyləncə müddəti var. Onlar bilik yarışlarında, intellektual oyunlarda və s. iştirak edirlər. Və hər akademiya özündən sonra bir şəbəkə formalaşdırır ki, o gənclər daha uzun müddət başqa-başqa layihələrdə görüşür, dostlaşır, danışırlar və təşkilatımıza könüllülər qoşulur həmin layihələrdən və yeni layihələrin, müxtəlif aksiyaların, kiçik tədbirlərin əsası da məhz o akademiyalarda qoyulur ki, onlar təşkilatı sevməyə başlayırlar artıq və hansısa bir təşəbbüsdən çıxış edirlər. Okay. 2007-2015-ci illərdə Azərbaycan gənclərinin xarici ölkələrdə təhsil üzrə dövlət proqramı başa çatdı.
ekspertler bu programı uğurlu hesap ettiler, tamamlı olmasını evet. arzuladılar. Sizce yeni programa ihtiyacı var mı? Bu düşünürüm ki eğer benim bir belediyede gençlerle çalışan bir şahs olarak sorursanız elbette ben diyeceğim ki belli ihtiyaç var, bu bir şansıydı gençler için. Birçok gençler belki de olan ne baksın maddi durumu hiç vakit imkan vermezdi ki o harice gitsin ama devlet programı hemen gençlere imkan yarattı. Sözün esir menasında çok istedatlı, savaklı gençlerimiz dünyanın çok nüfuzlu üniversitelerinde tesis almak imkanı kazandılar. Ama devlet bu programı dayandıranda bir meksetli dayandırmıştı ki bu biz medyadan okuduk bunu ümumiyyice yani prosesi niye dayandığını araştıranda gördük ki hesaplamalar aparılır, ne kadar efektif oldu, neçin nefer orada okuyor, onlar necə geri dönecekler, indən sonra Azərbaycanda əmək bazarında, neç Azərbaycan üçün hansı ixtisaslarda təhsil almaları vacibdirsə, bu hesablanmalıydı vs. Və hələ ki proqram başlamayıb və mən düşünürəm ki, hər halda nazirliyin özünə məxsus planları var və düşünürlər ki, hansı məqamda və hansı gedişatla proqram yenə fəaliyyətini başlatacaq. Amma ümumilikdə şəxsən məndən soruşursa, təbii ki, mən düşünürəm ki, bu gənclər üçün bir imkandır və olması arzu olunan haldır. Bir cənə xanım, təşəkkür edirəm, müsahibə üçün vaxt ayırdığınız üçün minnətdarım.